Ermənistan oyundan kənar vəziyyətdir. Bundan sonra İran, Azərbaycan və Gürcüstan tarixi plan şər. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Fars körfəzi ilə Qara Dəniz arasında formalaşdırılan yeni nəqliyyat dəhlizi İran, Azərbaycan, Gürcüstan üzərindən reallaşdırılacaq. Əvvəllər isə bu layihənin İran, Ermənistan və Gürcüstan üzərindən həyata keçirilməsi planlaşdırılırdı. Azərbaycanın təşəbbüsü ilə Cənubi Qafqaz bölgəsində həyata keçirilən layihələr hər zaman diqqət mərkəzində olub. Ölkəmiz Şərq ilə Qərbi birləşdirən kommunikasiyaların kəsişməsindəki mövqeyindən uğurla istifadə edir. Uzun müddətdir müzakirə edilən Şimal-Cənub nəqliyyat dəhlizi belə layihələrdən. Artıq Azərbaycanın adı bu layihədə əksini tapıb. Belə ki, İranın Azərbaycandakı səfiri Seyid Abbas Musəvi özünün Twitter səhifəsində yazıb ki, İran, Azərbaycan, Gürcüstan, Qara Dəniz və Avropa yeni dəhlizi aktivləşəcək. Onun sözlərinə görə bu dəhliz Pakistan, İran, Türkiyə arasında və Şimal-Cənub dəhlizinin sınaq şəklini istifadəyə verilməsindən sonra aktivləşəcək. Xatırladaq ki, İran, Azərbaycan və Gürcüstan ərazisindən keçməklə Fars körfəzi Qara Dəniz marşrutunun yaradılması gündəmdədir. Bu marşrut çərçivəsində İranın Şərqi Azərbaycan vilayətinin Təbriz şəhərindən 3 ölkənin 144 yük maşını ilə yükdaşıma başlanacaq. Əvvəllər isə bu layihənin İran, Ermənistan və Gürcüstan üzərindən reallaşdırılması planlaşdırılırdı. Lakin indi Ermənistan prosesdən kənarda saxlanılmaqla layihə İran, Azərbaycan, Gürcüstan üzərindən reallaşdırılır. Beləliklə, Ermənistan yenə də oyundan kənar vəziyyətə salınır. Milli Məclisin deputatı Vüqar Bayramlı və onun həmkarı Demokratik İslahatlar Partiyasının sədri Asim Mollazadə Kaspi qəzetinin açıqlamasında Cənubi Qafqaz bölgəsində həyata keçirilən nəhəng layihələrə dair fikirlərini bölüşüblər. Regionun potensialı kifayət qədər böyükdür mövzu ilə bağlı Kaspi qəzetinin açıqlamasında Milli Məclisin deputatı Vüqar Bayramlı bildirdi ki, regionun beynəlxalq yükdaşımalar baxımından potensialı kifayət qədər böyükdür. Xüsusilə nəzərə alsaq ki, Azərbaycan və İran Şimal-Cənub nəqliyyat dəhlizində iştirak edən dövlətlərdir. Azərbaycan və Gürcüstan arasında nəqliyyat sahəsində fərqli istiqamətdə əməkdaşlıqlar var. Eləcə də Bakı-Tbilisi-Qars dəmir yolu xəttini də qeyd etmək olar. O cümlədən Şərqər beynəlxalq nəqliyyat dəhlizi istiqamətində də əməkdaşlıq müşahidə olunur. Üç ölkəni birləşdirən yeni nəqliyyat dəhlizinin istiqamətinin formalaşması da ondan xəbər verir ki, region mövcud beynəlxalq yükdaşımaları üzrə potensiallardan daha fəal şəkildə istifadə etmək niyyətindədir.